Ötən gecə paytaxtda yol nəqliyyat hadisəsi baş verib. Piyada vurma hadisəsinə qəribə səslənsə də külək səbəb olub. Yasamal rayonunda piyadanın vurulması ilə nəticələnən ağır yol qəzası baş verib. Abbas Mirzə Şərifzadə küçəsində orta yaşlı şəxs küləkli hava şəraitində yol ayrıcı beton pillədən yerə yıxılıb. Bu zaman onun üzərindən Mitsubishi markalı avtomobil keçib. Piyada ağır xəsarət alaraq təcili tibbi yardım avtomobili ilə xəstəxanaya yerləşdirilib. Hadisə yerində Yasamal rayon polis idarəsinin əməkdaşları olub. Sürücü saxlanılaraq ifadəsi alınıb. Avtomobil isə cərimə meydançasına yerləşdirilib. Faktla bağlı Yasamal rayon polis idarəsində araşdırma aparılır.